Kəlbəcərin Ağdaban kəndinin Azərbaycana qaytarılması ətrafında müxtəlif manipulyasiyalar gedir. Bu fikirləri Milli Məclisin deputatı Anavətən Partiyasının sədri Fəzail Ağamalı bildirib. Fəzail Ağamalı deyib ki, hazırda Kəlbəcərin Ağdaban və ona yaxın kəndlərin ətrafında xoşa gəlməz proseslər gedir. Möhtərəm Cənab Prezident İlham Əliyevin müdrik və uzaq görən siyasəti Ağdam və Laçın kimi Kəlbəcəri də vətənimizə qovuşdurdu. Şəhid vermədən Kəlbəcər də erməni işğalından azad edildi. Artıq ermənilərin bu və ya digər təxribatlarına göstərdikləri müqavimətə baxmayaraq, dövlətimiz və onun müvafiq qurumları, xüsusi olaraq Dövlət Təhlükəsizlik Xidməti həmin ərazilərdə Azərbaycanın suverenliyini reallaşdırmaqla düşmənin təxribatlarını qətiyyətlə aradan qaldırmaqda, onun müqavimətini ciddi şəkildə qırmaqdadır. Təəssüflər olsun ki, indi Kəlbəcərin Ağdaban və ona yaxın kəndlərin ətrafında xoşa gəlməz proseslər gedir. Xatırlatmaq istərdim ki, Ağdaban kəndi Azərbaycan mədəniyyətinə Dədə Şəmşir kimi nəhəng ustad sənətkar təqdim edib. Bu kəndin sakinləri hər zaman dövlətçiliyimizlə bərabər olublar. Təsadüfü deyil ki, Ağdaban sakinlərinin Ermənistan silahlı qüvvələrinə göstərmiş olduğu fədakarlığa görə Erməni vandalları tərəfindən 1992-ci il aprelin 7-sindən 8-sinə keçən gecə soyqırıma məruz qalıblar. Erməni daşnaqları Ağdabanın 130-dan çox evini tamamilə yandırdı, 779 nəfər dinç sakinə divan tutuldu. Soyqırım nəticəsində 67 nəfər amansızcasına qətlə yetirildi. Eyni zamanda 8 nəfər 90-100 yaşlı qoca, 2 az yaşlı uşaq və 7 qadın diri-diri odda yandırıldı. Bu qətliyam zamanı 2 nəfər itkin düşdü, 12 nəfər ağır bədən xəsarəti aldı və 5 nəfər girov götürüldü. Belə bir faciə ilə üzləşən Ağdaban, SSR dövründə anklav şəkildə Ağdərənin ərazisində olmasına baxmayaraq, yenə də bütün rəsmi sənədlərdə Kəlbəcərin kəndi kimi qeyd olunub. İndi bu kəndin Kəlbəcərə qaytarılması ətrafında müxtəlif manipulyasiyalar gedir. Digər tərəfdən, Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında həyata keçirilən 44 günlük dəmir yumruq hərbi əməliyyatı erməni faşistlərinin bütün uydurmalarını və işğalçı niyyətlərini tamamilə darmadağın etdi. Ali Başkomandan və qəhrəman silahlı qüvvələrimiz status quo-nu həmişəlik olaraq cəhənnəmə göndərdi. Təəssüflər olsun ki, hazırda Rusiyanın sülhməramlı qüvvələrinin masası üzərində keçmiş Dağlıq Qarabağ vilayətinin SSR dövründə dərc olunan xəritəsi yer alır və əsas kimi götürülür. Bu yanaşma beynəlxalq hüquq normalarına və Azərbaycanın suveren hüquqlarına tamamilə ziddir və birbaşa erməni separatizminin himayəsi sülhməramlı qüvvələrin səlahiyyətlərinin aşması deməkdir. Ona görə də Rusiyanın sülhməramlı qüvvələri ədalətə və haqqa söykənərək Azərbaycanın suveren hüquqlarına hörmət etməli və qüvvədə olan Azərbaycanın inzibati ərazi bölgüsünə hörmətlə yanaşmalıdır.